Salam değerli izleyiciler, bugün size əla təmirli 3 otaqlı bir mənzili təqdim edəcəyik. Mənzil yerleşir Qaraçuxur qəsəbəsində, Qaraçuxur Məscidi və Neftçilər Parkının arasında yerleşen yeni tikili binada. 12 mərtəbəli binanın 7-ci mərtəbəsindədir. Dəhliz hissəni görürsünüz, dəhlizin döşəmələri kerama granitdir və dəhlizə daxil olduqda sağ tərəfdə belə bir güzgülü şkafımız var və onun da yanında mənzilimizin sanitar qovşağı yerleşir. Hamam, tuvalet hər ikisi bir yerdədir. Bütün aksesuarları quraşdırılıb, hazırdır. Havalandırma sistemi də mövcuddur. Su, qaz, işıq hər birisi daimidir. Mənzildə istilik sistemi kombidir. Kombinin bütün xətləri çəkilib. Dəhlizin sol tərəfində mənzilimizin birinci yataq otağı yerleşir. Belə bir yataq otağımız var. Otaqların döşəmələri isə laminatdır. Bu otaqdan digərinə belə bir partuşka qoyulubdur. Qeyd edək ki, dəhlizin, otaqların və sanitar qovşağın hər birisinin döşəmələri isti döşəmədir. Birinci yataq otağımızın yanında mənzilimizin ikinci otağı yerleşir. Bu otağı istəyə uyğun olaraq qonaq otağı kimi də və ya yataq otağı kimi də istifadə edə bilərsiniz. Otaq işıqlıdır. Zövqlü aboy seçimi var. Tam təmirli, bir yaşa bir mənzildir. Yollar dayanacağı və ehtiyac duyulan bütün iaşə obyektlərinə yaxındır. Binada, mənzilin yerləşdiyi binada lift sistemi də mövcuddur, işləkdir. Və son olaraq üçüncü otağımızı sizə təqdim edək. Bu otaqda studiya, mətbəx yerləşir. Qeyd edir ki, mənzildə telefon və internet xətləri də çəkilib, hazırdır. Yola dayanacağa çox yaxındır. Son olaraq eyvanımızı sizə təqdim edək. Belə bir eyvanımız var. Sayğacı görürsünüz, quraşdırılıbdır. Və eyvandan ətrafa belə bir panoraması var. Qeyd etdik ki, mənzil yeni tikili binada yerləşir. 12 mərtəbəli binanın 7-ci mərtəbəsində. Qiyməti 85 min manata bu ev satışa, bu mənzil satışa çıxarılır. Sənədi müqavilədir və qiymətdə real alıcıyla razılaşmada olacaq. Satıcı ilə əlaqə saxlamaq istəsəniz, videomuzun sol aşağı küncündə gördüyünüz nömrə ilə əlaqə saxlayaraq sizi maraqlandıran sualları ünvanlayıb və həmçinin mənzili gəlib yerində də görə bilərsiniz. Kanalımıza abunə olub yeni satış videolarımızdan da anında xəbərdar olmaq üçün bildirişlər də aktiv edin. Videomuzu bəyənib rəy bildirməyi də unutmayın. Növbəti satış videolarımıza görüşmək ümidi ilə hələlik.